hətta belə, yəni mömin olsa belə, ibadət əhli, gün üstündə yəni onu məşğul edən şey nədir? Yalnız elə dünya. Dünyadan başqa bir şey yoxdur. Halbuki bunu alimlər vəsf eləyərək nə deyir? Yəni o qəlbin xəstəliyinə dalət eləyir. Əgər bilmək istənsə qəlbinin salamat olmağını, o halda bax gör qəlbin nə qədər meyllənibdir dünyaya. Əgər çox meyllənibsə, bu artıq nədir? İbn Qeym Rəhməllah qeyd edir, bu artıq qəlbin xəstələnməyinə dalət edir. Bizdə nədir qayda? Əlhəmdülillah, nə qədər olursa olsun, heç bir yəni ki, bizim dinimizdə hədd yoxdur. Ki, insanın məsələsi miqdar bu qədər ola bilər. Ondan artıq olsa həddini aşmış sayılar. Elə bir şey yoxdur. Və yaxud da filan geyimi geyinə bilər, filan şey geyinə bilməz. O da yoxdur. Sadəcə olaraq nədir qayda? Qayda odur ki, əgərlərim artıq o dünya qəlbinə daxil olubsa, bircə həlak oldun. Nə qədər olsun, nə qədər olsun, sadəcə olaraq qəlbə daxil olmasın. O həmçindəki görürsən ki, misal üçün, bugün gündə insanların namaza necə səhələnkar yanaşmaqları. Düzdürmü? Necə ki, Allah subhanahu, necə bilirsiniz, hamımızın bildiyi surədə, El-Məun surəsində nə deyir? Deyir, vaylul lil-musallin. Deyir, vay olsun namaz qılanların halına. Yəni, Allah subhanahu demədi, burada qardaşlar ki, vay olsun namaz qılmayanların halına. Vay olsun namaz qılanların halına. O şəxslər ki, yəni namazlarına səhlənkar yanaşarlar. O şəxslər ki, vaxtında qılmazlar və yaxud da ki, ərkanlarını yerinə yetirməzlər, sünnələrini yerinə yetirməzlər və yaxud da namazdadırlar, qəlbləri isə başqa yerdədir. Necə bilirsiniz ki, yəni, xuşu bərəsində danışsaq, bu, alimlər arasında ixtilafdır. Amma bəzi qismi deyib ki, hətta belə xuşu yoxdursa, namaz batil olur, ümumiyyətcə. Namaz qayıdır, təzədən qayıtılmalıdır. Amma cümhur o rəydədir ki, namaz yəni batil olmur, amma insan o ki gözləyir, qiyamət günü savab qazanacaqdır. O olmayacaqdır ona. Sadəcə olaraq elə bil ki, onun üzərindən yalnız fərzlik düşür. Ki, yəni bu fərzi yerinə yetirdi. Yəni təzədən qaytarmağa ehtiyac yoxdur. Yəni insan qardaşlar, baxın, bugün gündə deyirik ki, necə özümüzü qoruyaq çöldə? Qardaş, sən özünü, mən özümü necə qoruya bilərəm ki, sən namazda özünü qoruya bilmirsən? Namazda sən Allah subhanahu wa ta'ala ilə üzbəyiz olduğun halda, Allahın hüzurunda olduğun halda, namaz nədir? Allahdan danışmaqdır. Allahın qarşısında olduğun halda sənin fikrin başqa yerdədir. Necə olacaq ki, sən fitnə olarkən və yaxud da hansı bir bazara daxil olarkən və yaxud da hansı fitnə olan yerə daxil olarkən necə özünü qoruyacaq?